Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Dünən Kəlbəcərdən çıxmağa məcbur qalan erməni zabitləri azərbaycanlılar və Rusiya sülh məramlıları üçün bu rayonda saxladıqları tələlərlə bağlı maraqlı məlumatları paylaşıblar. Siras xəbər verir ki, bu barədə erməni istifadəçilər sosial şəbəkələrdə yazırlar. Ən çox müdafiə sədləri Kəlbəcərdə cəmlənmişdi. Biz orada 4 müdafiə xətti və bir çox minalı tələlər hazırlamışdıq. Üstəgəl Ermənistanla daimi əlaqə saxlamaq imkanımız var idi. Azərbaycan ordusu bəlkə bu rayonu da güc yolu ilə nəzarətə götürə bilərdi. Amma onlar çox vaxt canlı qüvvə və texnika itirərdilər, deyə erməni zabitlərin məlumatında bildirilir. Qeydə vurğulanır ki, Bakı İrəvanı bütün maddələr üzrə məğlub edib və indi ermənilər bütün bu ərazilərdən çıxmağa məcburdurlar. Ermənilərin Kəlbəcər ərazisində yaratdığı Şalmiyan rayonunun Çarəkdar kəndi ilə bağlı kuriyoz olay baş verib. Bakus Yeni Sabah Haza istinadən xəbər verir ki, ermənilər bu kəndlərin də əldən çıxacağını zənn edərək evlərini yandırıb oranı tərk ediblər. Lakin Çarəkdar kəndinin rəhbəri Kamut Sakanyan deyib ki, sözü gedən kənd və Aknabert ermənilərin nəzarətində qalacaq. Kənd sakinləri bundan son anda xəbər tutublar. Çarəkdar kəndinin sakinləri evləri yandıraraq buradan çıxıblar. Onların geri qayıdacağı, yoxsa burada hərbi bazanın yerləşdiriləcəyi hələlik bəlli deyil, deyə Sakanyan əlavə edib. Çarəkdar kəndi Sovet dövründə Ağdərə rayonunun tərkibində olub. 1992-ci ildə Ağdərə rayonu ləğv edildikdən sonra bu kənd Kəlbəcərin tərkibinə verilib. Bu baxımdan ermənilər düşünüb ki, Kəlbəcər Azərbaycana qaytarılırsa, deməli Çarkadar da əldən çıxır. Bir gün sonra bəlli olub ki, yaşayış məskənlərinin təhvil verilməsi prosesi silinin inzibati ərazi bölgüsünə əsasən aparılır. Ona görə də Çarkatarın adı Azərbaycana təhvil veriləcək yaşayış məskənkərinin siyasında olmuyor. Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyi Ağcabədi, Ağdam, Beyləqan, Füzuli, Qaranboy, Göygöl, Tərtər rayonları ərazisində mərmilərin aşkar olunması barədə Daxili İşlər Nazirliyinin 102 xidməti, Zəng Mərkəzi Sisteminin 38 və Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərində İdarə Etmə Mərkəzindən 7 müraciət daxil olub. Anamadan verilən məlumata görə, daxil olmuş 45 çağırış əsasında agentliyin xüsusi mobil çevik əməliyyat qrupları tərəfindən Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə 28 operativ və təxirəsalınmaz əməliyyat çıxışı həyata keçirilib. Aparılmış əməliyyat axtarış tədbirləri zamanı 71 ədəd partlanmamış hərbi sursat, 2 ədəd tank əleyhinə mina, 42 ədəd piyada əleyhinə mina, 4 ədəd bombacıq və 40 ədəd partlamış mərmi qalıqları aşkar olunub. Agentliyin partlayış qrupu tərəfindən 26 ədəd mina və partlanmamış hərbi sursat, 4 ədəd bombacıq zərərsizləşdirilib. Mina təhlükəsinə dair maarifləndirmə üzrə mütəxəssislər tərəfindən 80.141 nəfər mülki şəxs arasında mina təhlükəsizliyinə dair maarifləndirmə təbliğatı aparılıb. Noyabrın 18-də Fransa Senatının rəyasətində erməni diasporunun və lobisinin təsiri altında olan bir qrup senator tərəfindən Qondarma Dağlı Qarabağ Respublikasının tanınmasının zəruriliyinə dair 145 nömrəli qətnamə layihəsi təqdim olunub. Noyabrın 25-də müzakirə edilərək qəbul olunub. İlk olaraq vurgulamaq istərdi ki, bu qətnamə Azərbaycan üçün adi kağız parçasından başqa bir şey deyil. Dar siyasi ambisiyalar naminə qəbul olunmuş bu kağız parçası beynəlxalq hüquq normaları, BMT nizamnaməsi və BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələrinin köbulcasına pozulması ilə yanaşı, Fransanın istər Minsk qrupunun həmsədir ölkəsi, istərsə də Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının daimi üzvü kimi məramı və obyektiv fəaliyyəti ilə bağlı ciddi suallar doğurur. Bu fikri Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. O bildirib ki, Senatın bu təxribatçı addımı Fransa siyasi dairələrinin ənənəvi Ermənistan təəssübkeşliyinin təzahürüdür. Vasitəçi ölkənin bir tərəf və ədalətli olmalı olduğunu unudan Fransanın açıq ermənipərəst mövqeyi münaqişənin sülh yolu və beynəlxalq hüququn norma və prinsipləri əsasında həllinə mani olan əsas amillərdən biri olub. Məhz onun belə dəstəyi təcavüzkar Ermənistanı status quo-nu davam etdirməyə və işğal faktını gücləndirməyə həvəsləndirib. Böyük təəssüf doğuran məqam odur ki, Fransa Senatı Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərinin işğal olunması, mülki əhalinin qətlə yetirilməsi, işğalçı dövlətin torpaqlarımızda etnik təmizləmə, ekoloji terror, qeyri-qanuni məskunlaşma və qanunsuz iqtisadi fəaliyyətlər aparmasına qarşı 30 il susqun mövqe nümayiş etdirib.
Hikmət Hacıyev bildirib ki, qətnamənin mətnində Azərbaycan və qardaş ölkənin ünvanına yer alan saxta ittiham və böhtanları qəti şəkildə rədd edirik. Münaqişənin tarixi, siyasi və hüquqi aspektlərini təhrif etmək cəhdlərini kəskin qınayırıq. Türkiyə və Azərbaycanın güya xaricdən muzlu terrorçuları döyüşlərə cəlb etməsi ilə bağlı indiyə qədər heç bir sübutla təsdiq olunmamış iddialar əsassızdır. Ermənistan silahlı qüvvələri sıralarında Fransa vətəndaşları olan muzluların Azərbaycan ərazilərində döyüşlərdə iştirak etməsi barədə faktlar və dəlillər aidiyyatı qurumlarımız tərəfindən Fransanın diqqətinə çatdırılıb. Qətnaməni Fransada artmaqda olan İslamofobiyanın bariz nümunəsi hesab edirik. Fransada ifrat dünyəvilik və mətbuat azadlığı pərdəsi altında İslam dininə və müsəlmanlara qarşı həyata keçirilən ayrı seçkilik və təqiblər bizə vaxtilə bu ölkədə hökm sürmüş və gündə davam edən antisemitizmi xatırladı. Fransa Senatı məqsədyönlü şəkildə döyüşlərin davam etdiyi 44 gün ərzində münaqişə bölgəsinə yaxın və oradan uzaqda olan dinç sakinlər, mülki obyektlər, enerji və nəqliyyat infrastrukturuna qarşı Ermənistan hərbi təxribatlarını qınamaqdan çəkinir. Daha çox sayda mülki əhalisi qətlə yetirilmiş, kəndləri, qəsəbələri və şəhərləri raket atəşinə tutulmuş Azərbaycanı vicdansızcasına ittiham edir. Ermənipərəst Fransa siyasi dairələri anlamalıdır ki, Azərbaycan öz torpaqlarında xarici işğalçı hərbi qüvvələrə qarşı müharibə aparıb və həmin ərazilər Azərbaycanın beynəlxalq hüquqda tanınan suveren əraziləridir. Heç bir qüvvə Azərbaycanı buna görə ittiham edə və Azərbaycan hərbi birləşmələrinin bu ərazilərdən çıxarılmasını tələb edə bilməz. 2020-ci il noyabrın 10-da Azərbaycan Prezidenti, Rusiya Prezidenti və Ermənistan Baş Nazirinin imzaladığı birgə bəyanatla Ermənistan və Azərbaycan arasında hərbi eskalasiyaya son qoyulub və regionda sülhün bərqərar olunması istiqamətində praktiki işlərə başlanıb. Təəssüflə qeyd edilməlidir ki, ATƏT Minsk qrupunun həmsədr ölkələrindən biri olan Fransa nə qədər paradoksal olsa da, bu razılaşmanı pozmağa və münaqişəni yenidən alovlandırmağa çalışır. Fransanın son vaxtlar bir sıra beynəlxalq təşkilatlarda ölkəmizə qarşı riyakar siyasət aparması Azərbaycan tərəfində ciddi narahatlıq və suallar doğurur. Fransa Senatı əgər ədalət, beynəlxalq hüquq barədə bu qədər narahatdırsa, onda onun BMT Baş Assambleyasının qətnamələrinə və qoşulmama hərəkatının qərarlarına uyğun olaraq müstəmləkəçiliyin ən son nümunələrindən biri olan Qəmər adalarının Mayıq adası məsələsini nəzərdən keçirməsi daha məntiqli olardı. Bu qətnamənin qəbulunu Fransa siyasəti və parlamentarizmi üçün olduqca utanc verici bir addım kimi dəyərləndiririk. Fransa hökuməti bu kimi təxribatçı addımların yol verilməz olmasına dair rəsmi mövqeyini bildirməli və qətnaməni qınayan bəyanat verməklə Azərbaycanın ərazi bütövlüyünə dəstəyini ifadə etməlidir. Son günlər Azərbaycanda koronavirusa yoluxan və dünyasının dəyişənlər arasında kəskin artım müşahidə olunur. Son məlumata görə, koronavirus infeksiyasına 3646 yeni yolub, analiz nümunələri müsbət çıxan daha 34 nəfər isə vəfat edib. Bəs bunun qarşısını almaq üçün hansı addımlar atmaq lazımdır? Yenidən SMS icazənin tətbiqinə ehtiyac varmı? Məsələ ilə bağlı, redaktor azı açıqlama verən millət vəkili Aydın Mirzəzadə yoluxma sayının daha da artacağı təqdirdə SMS icazənin qaçılmaz olduğunu bildirib. Əlbəttə, əgər yoluxma sayı artım tempində gedərsə, yenidən bəzi sərt qadağalar, eləcə də SMS icazə tətbiq edilə bilər. Amma hər şeydən əvvəl gərək özümüz qadağalar tətbiq edək. Düzdür, artıq insanların bir çoxu küçədə də maskadan istifadə edir. Amma bir nəfərin buna laqeyd yanaşması onlarla insanın virusa yoluxmasına səbəb ola bilər. Hesab edirəm ki, əgər hamı bir nəfər kimi qaydalara əməl etsə, yenidən sərt rejimə keçməyə ehtiyac olmayacaq. Millət vəkili ictimai nəqliyyatda olan sıxlığa da münasibət bildirib. Avtobuslarda həddindən artıq sıxlıq müşahidə olunur. Bunun qarşısını almaq üçün birincisi, Bakı Nəqliyyat Agentliyi ehtiyatında olan bütün avtobusları reysə buraxmalıdır. İkincisi, bir sıra dövlət və özəl təşkilatlar var ki, onlar müəyyən avtobuslara sahibdir. Həmin şirkətlər metro açılana qədər sözü gedən avtobusları ya reysə buraxmalıdır, ya da ən azından şirkətin əkdaşlarının işə gedib gəlməsi üçün ayırmalıdır. İstər bu avtobuslar ödənişli olsun, istər ödənişsiz, hər bir halda nəqliyyatdakı sıxlığı azaltmaq üçün mütləq nəsə etmək lazımdır.